Salam əziz müəllimlər, hər vaxtınız xeyir olsun, hər birinizi salamlayıram. Bu günlər sizinlə kurikulumdan 2024-cü ildə həm Miq, həm sertifikasiya mərhələsində düşə biləcək sualın möhtəşəm izahını verəcəm müəllimlər. İki sualdır, iki sualı möhtəşəm şəkildə izah edəcəm. Bildiyiniz kimi sertifikasiyanda artıq ə, çərçivə sənədi çıxıbdı. Artıq demək olar ki, kurikulumdan həm Miq, həm sertifikasiya mərhələsində eyni mövzulardır. Ona görə də həm Miq olaraq, həm sertifikasiya olaraq mükəmməl formada öyrənməlisiz. Ya də hər iki miq və sertifikasiya mərhələsində hazırlaşan müəllimlər üçün e, demək imtahan olacaq, qəbul səviyyəli e, kurikulum sualları düşəcək. Ona görə gəlin bir yerdə e, mükəmməl formada öyrənək. Zəhmət olmasa kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı digər yoldaşlarınızla e, paylaşmağı unutmayın. Hər birinizin dəstəyi bizim üçün əhəmilidir. Başlayaq. Demək sual nədir? Sual deyir ki, müəllim Bu kim fizika dərsinə keçərkən cəryan mənbəyini şagirdlərə öyrədir, sonra isə həmin dərslə bağlı praktiki iş verir və şagirdlər müəllimin göstərişi ilə bunu yerinə yetirirlər. Müəllim şagirdlərə daha çox nəyi inkişaf etmiş olur? Aha. Demək fizika dərsini keçdi. Keçərkən cəryan mənbəyini öyrətdi. Öyrənəndən sonra praktiki iş verirsə, demək tətbiq etmə bacarığını inkişaf etdirir. İndi gəlin variantlara baxaq. Məzmunu düzgün formada oxusanız, sualın cavabını tapmaq daha rahat olacaq. Müəllim şagirdə pedaqoji tələbün inkişaf yönümlü prinsipini e, inkişaf etdirir. Xeyr tamlıq inkişaf elətdir. Əgər tamlıq olsaydı götürə bilərdiniz. Axı burada şagird heç nə etmir kimi şagirdə təhlildir. Hələ müəllim şagirdə öyrədir. Öyrətdi, sonra da inkişaf etdirdi, tətbiq etdirdi. Olacaq inkişaf yönümlülük yox, tamlıq olmalıydı. Müəllim daha çox şagirdlərə deklarativ bilik inkişaf elətdir. Xeyr, prosedural bilik inkişaf elətdir. Çünki müəllim artıq öyrətdi, öyrədəndən sonra praktik olaraq həyata keçirməsinə e, belə deyək də şans yaradırsa, e, belə deyək yol açırsa, stimul verirsə, artıq prosedural al bilik ola bilər. Sonra müəllim burada kurikulumun şagird yönümlü prinsiplərini riayət edir. Şagird yönümlü kurikulumun prinsipi nə idi? Maraq, tələ, daha doğrusu da maya, maraq, potensial imkanlar, istedadların nəzərə alınması. Ona görə bu da olmayacaq, çünki burada şagird yönümlülük yoxdur. Müəllim burada emosional sahəni manipulyasiya mərhələsi. Hər kəs bilir ki, burada mən fikirlə olmuşam, yol gedə-gedə yazmışam. Bu psixomotor sahədi. Mən artıq dəyişmədim proqramdan girib. Yəni psixomotor sahənində hər kəs bilir ki, bu səhv gedibdi. Yəni doğru cavab elə budur. Niyə? Psixomotor sahənin manipulyasiya mərhələsi. Çünki müəllim öyrətdi, müəllimin göstərişi ilə getdi həyata keçirdi. Oldu manipulyasiya. Manipulyasiya nə idi? Manipulyasiya, yəni müəllimin dediklərini göstərişi ilə hərəkət etmək, göstərişini yerinə yetirmək. Burda psixomotor sahə olmalıdı. Onsuz da ən uyğun cavab budur. Sonra daha çox burada idraki sahənin anlamaq mərhələsi inkişaf edir. Xeyr, anlamaq yox, tətbiq mərhələsi olsa da götürə bilərdik. Yəni burada ən uyğun Onun cavab olacaq D bəndidir. Görürsüzmü nə gözəl sualdır. Görürsüzmü necə fərqli sualdır. Belə suallar işləmək lazımdır. Həm pedaqoja tələblərə cavab elədi, həm kurikulumun prinsipini, həm yeri gələndə biliyi, həm də idraki sahəni və e, e, psixomotor sahəni e, ə, əvəz elədi bizə və mükəmməl formada bizim artıq e, belə dəyək də biliklərimiz daha da təkmilləşdi. Yaxşı, keçək digər suala. Digər sualımız riyaziyyat müəllimi şagirdlərə daha gözəl düzgün hesablama bacarıqlarının strategiyalarını öyrədir. Daha sonra həmin bacarıqları yerinə yetirməsinə imkan yaradır. Bu zaman şagirdlər də praktik olaraq həmin bacarıqları yerinə yetirirsə, müəllim şagirdlərini daha çox hansı bacarıqlara inçaf etdirir. Bacarıq deyəndə təkcə 4 kəb bacarıqlar yədinizə gəlməsin ümumiyyətlə. Ümumiyyətlə məzmun standartı e, nə idi məzmun standardı məzmun standardı yəni şagirdlərin bilik bacarı səviyyəsinə qoyulmuş dövlət tələbidir yəni, biliklə fəaliyyətinə qoyulmuş dövlət tələbidir yəni bacarıq deyəndə bu günlərdə şagirdə öyrədib həyata keçirdiyimiz hər bir şey bacarıqdır yəni o demək deyil ki 4 bacarığını soruşurlar demək şagirdlər burada metaqognitiv bacarıqlara inkişaf edir bayaqların fikri versəz bu strateji sözünü e, yumruya e, yumru şərhi aldım niyə bəzi müəllimlər bunu götürüb xeyr Müəllim şagirdə strategiyanı öyrədirsə, bu o demək deyil ki, strateji sözünü görəndə biz götürməli metaqognitiv. Müəllim bu strategiyanı şagirdə öyrədir. Şagird özü çox fərqli bir strateji yaratmır. Yaratsaydı ona metaqognitiv götürə bilərdik. Ona görə cavab səhvdir. Burda A bəndi. B. Şagirdlər daha çox problem həll etmə bacarığını inkişaf etdirir. Xeyr, heç bir problem yoxdur. Müəllim öyrədir, şagirdə tətbiq etmə bacarığını inkişaf etdirir. Sonra bu alda müəllim pedaqoji tələb olaraq pedaqoji prosesin tamlıq tələbinə riayət edir. Bəli, doğrudur dur niyə? Həm öyrədir, həm də inkişaf etdirir. Artıq ona nə verir? Tətbiqi üçün bir e, belə deyək də, daha doğrusu bacarıq həyata keçirir. Yəni praktik olaraq ona bu bacarıqları həyata keçməyi öyrədir. Məsələn, mən sizə Cricut-u öyrətmişəm, əlavə olaraq da testlə işlədirəm. Həm öyrədirəm, həm inkişaf elədirəm. Sonra şagirdə 4 bacarıqları inkişaf edir. Çünki çünki tətbiq etmək bacarığı burdadır. Müəllimlər e, 4 nə idi? Kritik, tənqidə düşünmə, kreativ, tənqidə düşmək, kreativ, yaradıcılıq, kooperasiya, ünsiyyət və Ə bir də kommunikasiya, demək, qapərasiy əməkdaşlıq kommunikasiya ünsiyyət. Burada 4 ka bacarıqları heçnə yoxdur axı, burada şagird tətbiq edir. Ona görə də bu cavab səhv olacaq. Burada idraki sahənin xatırlamaq mərhələsi inkaf edir ki, çünki şagirdlər bunu xat xatırlayıb edir. Xeyr, burada tətbiq mərhələsi olmalıdır, yanlışdır. Çünki şagirdlər xatırlamaq yox, artıq şagird öyrənib, başa düşüb, dərk edib, artıq tətbiqə gedir. Ona görə də bu cavab da səhvdir. Baxın, belə testləri işləməyin ən gözəl yollarından birini sizə deyim. Belə testlərin ən gözəl işləmə yollarından biri mükəmməl formada sualı başa düşmək, məzmunu düzgün şəkildə oxumaq və variantlara düşmək. Əgər siz məzmunu başa düşmüsünüzsə, onsuz da orda nəyi istəyir və hətta nəyin səhv olduğunu siz aydın formada başa düşəcəksiniz. Və belə testləri işləmək lazımdır. Belə testləri işləmək üçün Telegram kanalımıza keçid edin. Telegram kanalımızı paylaşmışam. Hər yerdə Telegram kanalımıza keçin dediyin YouTube kanalımıza abunə olun ki, gündəlik olaraq belə testlər görəsiniz və canlılar ə, mən bu günə qədər bum taksonomiyası daxil olmaqla idraki sahəyə qədər canlılar açmışam. Video hissələrində, canlı hissələrinə daxil olaraq izləyə bilərsiniz. İnşallah yaxın günlərdə bir günə, iki günə mən sizin üçün idraki sahə üzrə həm sual-cavab, həm də test işləməsi üçün canlı yayım açacam. Mütləq gözünüz kanalımızda olsun və müəllimlər əsas məsələlərdən biri miq və sertifikasiya mərhələsinə hazırlaşan və mənimlə hazırlaşmaq istəyən müəllimlər. Yanvar ayının 15-ində son yavaş-yavaş gedən qrupum açılır. Yəni bundan sonra olan qruplar mart ayından sonra olacaq. Mart ayında artıq sürət qruplarım olacaq. Kimlər qoşulmaq istəyirsə yanvar qrupumuza 050 566 00 61 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Qeyd etdim ki, həm texnologiyadan, həm də kurikulumdan son yavaş-yavaş gedəcək, yavaş, -yavaş, gedəcə, yavaş tempdə gedəcək qrupu açılır. İstəyən müəllimlər yazıla bilərlər. 1-ci 4-cü gün saat 2 tamamda dərsdir və may ayından sonra həftədə 3-4 dəfə dəqə qədər qalxacaq dərs. Və qeyd etdim ki, bu qrupda nisbətən sürət qruplarından yavaş-yavaş gediləcək və proqram tam şəkildə mənimsediləcək. Sürət qruplarında daha sürətli gedilir amma bu qrup ya daha yavaş gedəcək. Kim istəyirsə müraciət eləsin. Ayın 15-i ilk dərs günümüz olacaq və kanalımızda da təbii ki həmən dərsin video kadrını paylaşacam. Allahın izni ilə vaxtda canlı açıp paylaşım edəcəm. Mütləq şəkildə gözünüz kanalımızda olsun. Hər birinizə təşəkkür edirəm dinlədiyiniz üçün. Hər birinizə uğurlar arzulayıram. İnşallah növbəti izahlarda görüşənədək.